Ermənistanın Azərbaycanla sərhəd kəndlərdə yaşayan sakinlərinə güllə keçirmə jilet paylanılır. Global Info az məlumat verir ki, bu istiqamətdə milli zireh layihəsinin başladıldığı qeyd edilir. Xəbərə görə, sərhəddə yerləşən bir neçə kəndə artıq jiletlər və tibbi yardım çantaları paylanılıb. Jiletlərin sərhəd xətlərində yaşayan sakinləri ekstremal vəziyyətlərdən qoruması üçün verildiyi vurğulanıb. Ancaq jiletləri paylayan qrupun bunu kimin göstərişi və nəyə əsasən etdiyi məlum deyil. Yollarda yetişməmiş tərəvəzlər satılır, mənə bildirirlər ki, Qarabağı itirdikdən sonra Ermənistanda ticarət öldü. Bunu erməni İranşınas Vardan Vaskanyan bildirib. Onun sözlərinə görə Ermənistanda artıq təzə meyvə və tərəvəz almaq çətinləşib. Fermerlərlə söhbət edirəm. Deyirlər ki, Qarabağdan sonra ölkədə ticarət öldü. Yetişməmiş meyvələr satılır. Burada olanlar meyvə tərəzəvi açıq şəkildə kilo ilə satılar. Ancaq artsaqlılar qutularda satırdılar, özləri yetişdirirdilər. Buna görə təzə qalırdı. Buradakılar isə günün altında tez çürüyür. Qarabağ sadəcə torpaq deyildi, iqtisadiyyatımız, ticarətimiz, hər şeyimiz idi.